Erməni girovluğunda saxlanan Dilqəm Əskərov və Şahbaz Quliyev geri qaytarıla bilər. Bu barədə məlumatı Dilqəm Əskərovun oğlu Kürdoğlu Əskərov verib. Girovun oğlu qeyd edir ki, Prezident İlham Əliyev gecə saatlarında xalqa müraciətində hərbi əsirlərin girovların dəyişdiriləcəyi ilə bağlı açıqlaması Dilqəm Əskərov və Şahbaz Quliyevin də qaytarılmasına dəlalət edir. Şanlı Azərbaycan ordusu Şuşa tərəfindən yaxınlaşdıqda ermənilər atam Dilqəm Əskərovu və dostu Şahbaz Quliyevi torpağımızdan oğurlayaraq Ermənistan ərazisine apardılar. Bununla bağlı mən Beynəlxalq Qırmızı Komitəsinin əməkdaşlarına əlaqədə oldum. Onlar mənə bildirdilər ki, atam yılı Şuşadan çıxarıb Ermənistana aparıbdılar. Dünən də cənab prezidentin artıq qələbə xəbərini xalqa müraciət edərək qələbə sevincini xalqla bölüşəndə də bildirdi ki, hərbi əsirlərin, girovların dəyişdirilməsi prosesi də başlayacaqdır. Mən ilk növbədən əvvəlcədən mən bildirmişəm ki, atam Dilqəm Əskərovu girovdan azad edə biləcək tək bir insan var, o da cənab Ali Baş Komandandır.